Festivallar şəhəri Qəbələ növbəti mühtəşəm tədbirə ev sahibliyi edib. Burada təşkil olunan 3-cü Beynəlxalq Mürəbbə Festivalı Azərbaycan və dünya şirniyyatçıları kulinarlarını bir araya toplayıb. Elə ilk baxışda festivala yüksək səviyyədə hazırlıq görüldüyü hiss olunurdu. Qəbələ 3-cü Beynəlxalq Mürəbbə Festivalı öz işinə start verib, artıq səhər saatlarından bütün hazırlıqlara başlanılıb. Odur ki, digər ölkələrdən nümayəndələrində iştirakı gözlənilir. Festivala səhər saatlarından 2000 nəfərə yaxın insanın yürüşü ilə start verildi. Heydəliyev parkından etibarən başlanılan yürüş hal-hazırda davam etdirilir və festival məkanına doğru gedirik. Burada müxtəlif meyvə, gilə meyvə və hətta tərəvəzlərdən hazırlanmış mürəbbələr görünüşünə görə göz oxşuyurdu. Şirniyyatçıların xüsusi səliqi ilə hazırladığı məhsullardan hansının qalib gələcəyini isə əvvəlcədən söyləmək çox çətin idi. Qəbələ 3-cü Beynəlxalq Mürəbbə Festivalı rayon icra hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı, Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin və Kulinariya Mərkəzinin dəstəyi ilə keçirilir. Artıq 3 ildir ki, bizim rayonumuzda bu festival keçirilir. Birinci ili əgər festivalda Respublikanın 8 rayonu iştirak edirdi, ikinci ili 21 rayon iştirak edirdisə, artıq üçüncü beynəlxalq status almış festival dərəcəsinə çatdırıldı. Mötəbər tədbirə qatılan UNESCO-nun Dünya Xalq Yaradıcılıq Təşkilatının prezidenti xanım Carmen de Padilla indiyədək bir çox festivallara qatıldığını, ancaq Qəbələdə təşkil olunan festivalın öz qeyri-adiliyi ilə diqqət çəkdiyini vurguluyub. Qəbələdə keçirilən mürəbbə festivalı çox vacib hadisədir. Xüsusilə ona görə ki, bu festival Dünya Xalq Yaradıcılıq Təşkilatı tərəfindən dəstəklənir. Belə bir festivalın keçirilməsinə görə çox şadır. Müxtəlif festivallar, mətbəx, rəqs, musiqi insanların bir yerə toplanmaq vasitəsidir. Eyni zamanda burada bir çox ölkələrin də nümayəndələri toplanır. Bu, ölkələr arasındakı dostluğa, dünyada sülhün bərpasına xidmət edir. Burada müxtəlif ölkələr öz mədəniyyətlərini təbliğ edir, bir-birlərinin mədəniyyətinə hörmət etməyi öyrənirlər. Hər bir xalqın nümayəndəsi üçün onun mədəniyyətinə hörmət olunması çox vacibdir. Tədbirdə Azərbaycanın 30-dan çox rayonundan iştirak edən şirniyyatçıların təqdim etdiyi mürəbbələr öz müxtəlifliyi ilə seçilirdi. Pomidor, badımcan, güldən hazırlanan mürəbbələr xüsusi diqqət cəlb edirdi. Bunlar arasında bənövşə mürəbbəsi isə daha böyük marağa səbəb oldu. Bizim rayonumuzdan da biz bir neçə mürəbbə gətirmişik ki, bu növlər digər yəni bölgələrdə yəni yoxdur. O cümlədən bənövşə mürəbbəsi xüsusilə bizdə aktuallıq kəsbiri, yəni o bizim rayonda bişirir. Bu ürək üçün çox gözəl mürəbbədir, ürək xəstəlikləri üçün xeyirlidir. Biz də bu festivala Abşeron rayonundan qoşulmuşuq. Özü Abşeron təbiətin bitirdiyi nemətlərlə mürəbbələr bişirib gətirmişik. Çox gözəl, xoşumuza gidiyor. İnşallah seneye də gələcək. Mürəbbə festivalı çox gözəldir, amma ən gözəli Qəbələdir. Bizim doğma Qəbələmiz bir çox beynəlxalq tədbirlərə ev sahibliyi edir. Bu mürəbbə festivalı da belə tədbirlərdən biridir. Bu tədbiri biz çox bəyənirik. Bir çox ölkələrin, rayonların mətbəxi ilə tanış olduq, çox bəyəndik. Amma ən çox öz Qəbələmizin mətbəxini daha çox bəyənirik. Arzu edərdik ki, belə tədbirlər tez-tez olsun, tez-tez təşkil olunsun. Ümumilikdə festival 5 müxtəlif xarici ölkə təmsilçiləri də daxil olmaqla 500-ə yaxın iştirakçını bir araya gətirib. Eləcə də çox sayda yerli və xarici turistlərin Qəbələyə gəlişi bu tədbirin Azərbaycanın milli mətbəxinin dünyada tanınması baxımından böyük önəm kəsb etdiyini deməyə əsas verir. Mən Qırğızıstanı təmsil edirəm. Biz 3 növdə mürəbbə təqdim etmişik. Bunlar fındıqlı, zəncirotu və şam qozasından hazırlanmış mürəbbələrdir. Azərbaycan mürəbbələri də çox xoşuma gəlir. Çox dadlı və qeyri-adidir. Festival çox maraqlıdır. Tədbirə qatılan iştirakçılar öz təcrübələrini bir-biri ilə bölüşür. Nəsə yeni bir şey öyrənirlər. Düşünürəm ki, bu hamı üçün faydalıdır. Festival прошёл с огромным успехом. Dedim ki, festival çox uğurlu alınıb. Belə gözəl, möhtəşəm yerdə festivalın keçirilməsi isə çox əladır. Mən bundan öncə də Azərbaycanda olmuşam. Buradakı təmizlik, gözəl tərtibat məni heyran etdi. İnsanların rəftarı da çox gözəldir. Buna görə mən hamıya, xüsusən təşkilatçılara öz minnətdarlığımı bildirirəm. Поражён, удивлён. İştirakçılar 4 номинациyada: ölkələr arası, bölgələr arası,
Müəssisələr arası və ən yaxşı mürəbbə nominasiyası üzrə qalib olmaq uğrunda mübarizə aparıblar. Festivalda mürəbbələrlə yanaşı müxtəlif şirniyyat nümunələri də nümayiş olunurdu. Burada paxlavadan tutmuş maxaraya kimi müxtəlif bişmələrə rast gəlmək mümkün idi. Mən Rusiyadan gəlmişəm. Tədbirin belə böyük bir miqyasda təşkili bizi heyran edir. İnsanlar, onların mehribanlığı, qonaqpərvərliyi, sərgidə çox çeşiddə mürəbbələrin olması çox xoşuma gəldi. Mətbəxinizdə isə ən çox xoşuma gələn paxlavadır. Rusiyada beləsini dadmamışam. Paxlava sadəcə möhtəşəmdir. Biz Yakutiyadan gəlmişik. Bu festivalda 12 nəfərlik heyətlə iştirak edirik. Siz bizim mürəbbələrdən dada, onların adları və tərkibi ilə tanış ola bilərsiniz. Bu festivalda sizin mürəbbələrlə də tanış olmaq imkanımız oldu. Mənim çox böyük təəssüratlarım var. Əhali yüksək əhval-ruhiyyədədir. Qəbələ də çox gözəldir. Qutab, sac və digər yeməkləriniz çox dadlıdır. Xaçmaz rayonundan olan təmsilçiliyin hazırladığı ballı qayğanaq isə daha çox diqqətimizi çəkdi. İddialıyıq, yaxşı hazırlaşıb gəlmişik. Ötən bu festivalda rayonumuz ikinci yerə çıxıb. Arzu edirik ki, bugün birincilik iddiasındayıq və onu da alaq. Ballı qayğanaq bəli var. Balla hazırlanır, yumurtadan hazırlanır və əridilmiş kərə yağı ilə hazırlanır. Xüsusi bugün, xüsusi bir xanımımız var, festival üçün hazırlayıb. Təşkilatçılar tədbirin maraqlı və yadda qalan olması üçün əvvəlcədən hər şeyi ölçüb biçmişdilər. Qəbələyə məxsus müxtəlif folklor nümunələri də yüksək hazırlığın göstəricisi idi. Festival burada möhtəşəm şəkildə davam etdirilir. Onu da qeyd edelim ki, Qəbələnin təmsil edən xanım hal-hazırda burada əyani şəkildə mürəbbəni bişirir, gaval mürəbbəsi bişirir. İstəyirəm ki, sizin fikirlərinizi öyrənək. Xoş gəlmisiniz ilk növbədə. Bugün festivalda hamını salamlayırıq. Qəbələ rayon mədəniyyət evi folklor ansambl adından. Bu mürəbbə Qəbələnin yerli məhsulu olan qara gavalıdır. Buna el arasında zambaq gavalı da deyilir. Belə ki, xanımlar bunu zambaq kimi kəsib hazırlayır və mürəbbə şəklində bişirirlər. Kiloya kilo pesok işlənilir və yarım saat müddətində hazır olur. Festivalda əsas məsuliyyət isə şübhəsiz münsiflər heyətinin üzərinə düşürdü. Bugün onlar təqdim olunan 500-ə yaxın məhsuldan bir-bir dadmalı, hansının daha yaxşı olmasına qərar verməli idilər. Bunun üçün müsiflər heyəti 4 komandaya bölünərək qalibi müəyyənləşdirmək üçün çalışırdılar. Bu isə elə də asan məsələ deyildi. Mürəbbələrin seçilməsi əsasən 5 faktor əsasında olur. Maksimum 100 balla qiymətləndirilir. Hər göstərici 20 balla qiymətləndirilir. Bu göstəricilər mürəbbənin dadı, mürəbbənin rəngi, mürəbbənin meyvələrinin diriliyi, mürəbbənin şəffaflığı və hazırlanmasında istifadə olunan texnologiyanın çətinliyinə əsasən olur. Və nəhayət, seçimlər olundu, qaliblər müəyyənləşdi. Ümumiyyətlə, festival, bilirsiniz, 2013-cü ildə başladı. Onda çox sevinirdik, yaxşı keçirdik, cəmi 17 iştirakçı rayonumuz var idi. İkinci il 26 rayondan keçirdik, daha geniş və təcrübəmiz artdı və qərar verdik ki, bu ildən beynəlxalq tədbir edək. Və Qəbələ İcra Hakimiyyəti tədbiri çox böyük dəstək göstərdi, həm maliyyə dəstəyi, həm mədəni, həm mənəvi, həm fiziki, hər cür dəstək göstərdilər və biz bir yerdə başladıq proyektin üstündə işləməyə. Əlbəttə ki, indiki işdə də göründü, bəzi səhvlərimiz var, keçənki səhvləri əvvəlkini təkrar eləmirik, yenilərini eləyirik və onları da gələni yığışdırıb təzə səhvlər eləyəcəyik. Amma böyük mənada götürəndə festival çox uğurlu keçdi. Nəticələr ürək açıcıdır, rayonlarımız daha çox daha maraqlı mürəbbələrlə çıxış elədilər. Mürəbbələrin texnologiyasında dəyişiklik gördü. Qarpız mürəbbəsi birinci rəngdə idi. Birinci dəfə yemiş mürəbbəsini gətirdilər. Bu dəfə ilk dəfə olaraq burada bənövşə mürəbbəsini ortaya çıxartdılar. Keçən il şaqqıldaq mürəbbəsi çıxmışdı. Yəni dalbadal yeniliklər, yeni formalar axtarılır, yeni şeylər axtarılır. Məsələn, bugün gördüyünüz Qəbələ çox gözəl çıxış elədi, yer tutdu filan qabaqda. Amma biz o mürəbbələri daha yaxşılaşdırmaq üzərində biz texnoloji təklif verdik ki, çünki mürəbbənin içindən, gilasının içindən kərtdəyi çıxardır, amma kərtdəyin dadını mürəbbəyə necə verir ki, gələn il həmin mürəbbə daha mükəmməl olacaq.
4 nominasiyada keçirilən müsabiqədə fərqlənənlərin adlarının elan edilməsi gözləntilərə son qoydu. Ölkələr arası nominasiyada Saxa Yakutiya, bölgələr arası nominasiyada Qəbələ, müəssisələr arası nominasiyada Quba konserv zavodu, ən yaxşı mürəbbə nominasiyası üzrə isə Şəki və Zaqatala təmsilçiləri birinci yerə layiq görülüblər. Bugün biz Qəbələdə keçirilən 3-cü Beynəlxalq Mürəbbə Festivalında iştirak eləyirik. Zaqatala rayonu artıq 2-ci dəfədir bu festivalda iştirak eləyir. Amma biz bugün çox şadıq ki, 2-ci və 1-ci yerlərə layiq görülmüşük. Bizim həm Gül Mürəbbəmiz, həm də deməli, Kəndalaş Mürəbbəsi festivalın ən yüksək mükafatlarına layiq görülüb. Məlumat üçün bildirim ki, keçən ildə biz Qəbələdə keçirilən Mürəbbə festivalında 2-ci yerə layiq görülmüşdük. Biz Şəki olaraq 3-cü dəfədir ki, bu festivalda iştirak edirik. Əri mürəbbəsinə görə mən 2-ci yeri tutdum, gümüş medalla təltif olundum. Ancaq heyvan mürəbbəsinə görə Şəki şəhəri mədəniyyət şöbəsi 1-ci yeri tutdu və qızıl kubokla təltif olunduq. Mən şadam ki, bu belə gözəl tədbirlər həyata keçirilir və tədbir çox gözəl səviyyədə, yüksək səviyyədə keçirilir və çox sevincliyəm ki, biz 1-ci yeri tutduq. Səhər saatlarından başlanılan tədbir isə konsert proqramı ilə davam etdirildi.